zamanlar avtomobillərin banş şüşələrinə dövlət gerbinin yapışdırılması halları tez-tez müşahidə olunur. Bu da Azərbaycan Respublikasının dövlət gerbi haqqında əsasnaməsi ilə ziddiyyət təşkil edir. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi polis polkovnik leytenantı Rüfət Quliyev bildirib. Bununla bağlı Baş Dövlət Yol Polisi İdarəsi sürücülərin nəzərinə çatdırır ki, dövlət atributunun hər hansı bir nəqliyyat vasitəsinin üzərinə yapışdırılması və bu şəkildə istifadə olunması yol verilməzdir. Dövlət atributlarından yalnız xüsusi operativ nəqliyyat vasitələrində dövlət təşkilatlarına məxsus avtomobillərdə istifadəsi mümkündür. Rüfət Quliyev onu da qeyd edib ki, dövlət atributlarına hörmətlə yanaşma hər bir Azərbaycan vətəndaşının borcudur. Son zamanlar avtomobillərin banş şüşələrinə dövlət gerbinin yapışdırılması halları tez-tez müşahidə olunur ki, bu da Azərbaycan Respublikasının dövlət gerbi haqqında əsasnamə ilə ziddiyyət təşkil edir. Bununla bağlı Baş Dövlət Yol Polisi İdarəsi sürücülərin nəzərinə çatdırır ki, dövlət atributunun hər hansı bir nəqliyyat vasitəsinin üzərinə yapışdırılması və bu şəkildə istifadə olunması yol verilməzdir. Dövlət atributlardan yalnız xüsusi operativ nəqliyyat vasitələrində, dövlət təşkilatlarına məxsus olan nəqliyyat vasitələrində istifadəsi mümkündür. Dövlət atributlarına hörmətlə yanaşma hər bir Azərbaycan Respublikasının vətəndaşının borcudur.